Rusiya prezidenti Vladimir Putin Çinə səfər edəcək. Kremlin mətbuat xidmətinin yaydığı məlumata görə Rusiya lideri oktyabrın 17-18-də bir kəmər, bir yol 3-cü beynəlxalq forumunda iştirak etmək üçün Çinə səfər edəcək. Səfər çərçivəsində o Pekində Çin Xalq Respublikasının sədri Si Jinpinlə görüşəcək. Görüşdə Rusiya Çin hərtərəfli tərəfdaşlığının və strateji qarşılıqlı əlaqələrin daha da inkişaf etdirilməsi məsələləri, eyni zamanda aktual regional və beynəlxalq problemlər müzakirə olunacaq. Forum iştirakçısı olan dövlətlərin rəhbərləri ilə bir sıra iki tərəfli görüşlərin keçirilməsi də planlaşdırılır deyə Kremlin yaydığı məlumatda qeyd olunub.